Dəyərli izləyicilərim, Xırdalan şəhərindən salamlayıram sizi hər zaman olduğu kimi. Belə bir üç otaqlı həyət ev çəkib təqdim eləməyə gəlmişəm. Tam təmirli, çox səliqəli evdir. Qiymət də ki, münasib qiymətdir. Xahiş edirəm videonun sonuna qədər izləyin. Qiyməti videonun sonunda nəzərinizə çatdıracağam. Hal-hazırda çəkdiyim otaq evimizin qonaq otağıdır. Belə bir geniş qonaq otağı var. Yeri laminatdır, divarlarına bahalı boy vurulub, çox gözəl zövqlə təmir olunub. Qonaq otağının baş tərəfində mətbəx yerləşir. Çox səliqəli evdir, bir sözlə. Bu qapı evimizin giriş qapısıdır. Evə daxil olduqda belə bir dəhliz bizi qarşılayır. Gördüyünüz yer hamısı isti döşəmədir. Dəhlizdən sağda yerləşir evimizin ikinci otağı. Bütün otaqlarda kombi xətti çəkilib. Burası evimizin sanuzelidir. Tam təmirli, səliqəli evdir. Burada isə yerləşir evimizin üçüncü otağı. Qiyməti isə 48 min manata satışa çıxıb. Real müştəriyə endirim olunacaq. Yerləşdiyi yer Xırdalanda məktəbə, bağçaya, bazara yaxın bir ərazidə yerləşir. Bu evlə bağlı məlumat əldə etmək istəsəniz bizimlə əlaqə saxlayın. Ətraflı məlumat verək. Hələlik bu qədər. Sağ olun, salamat qalın. Kanalımıza abunə olmağı unutmayın.